Azqabul rayonunda ölümlə nəticələnən yanğın hadisəsi baş verib. Yanğın Mirzə Baxış Nədim küçəsi 4 ünvanında yerləşən fərdi yaşayış evində qeyd alınıb. Evin sahibi 1962-ci il təvəllüdlü Asif Kazımov qazpeçini yandırarkən partlayış olub. Nəticədə ev yanmağa başlayıb. Hadisə yerinə gələn Azqabul yanğından mühafizə idarəsinin əməkdaşları alovun yaxınlıqdakı tikillərə keçməsinin qarşısını alsalar da ev sahibini xilas etmək mümkün olmayıb. Onun yanmış cəsədi evdən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Bildirildiyinə görə hadisə zamanı həyatını itirən Asif Kazımov ruhi xəstə olub.